Azərbaycan Respublikasının prezidenti İlham Əliyev oktyabrın 21-də Azərbaycan Respublikasının baş nazirinin müavini Əli Həsənov vəzifədən azad edilməsi ilə bağlı verdiyi ərizə ilə əlaqədar qəbul edib. Azərbaycan Respublikası prezidenti İlham Əliyev Əli Həsənovun Azərbaycan Respublikası baş nazir müavini vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Bu barədə prezidentin mətbuat xidməti məlumat yayıb. Prezidentin sərəncamında belə deyilir. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 5-ci bəndən rəhbər tutaraq qərar alaraq. Əli Şamiloğlu Həsənov Azərbaycan Respublikası Baş Nazir Müavini vəzifəsindən azad edilsin. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir.